Buradan tək özüm gedərəm. Mən qabaqca gedim. O məni görsə güllə atmayacaq. Tanıyır məni. Qayıt, sağ ol. Görürəm ki, ölümdən qorxmursan. Salam, Əlmərdan. Mənim adımı hardan bilirsən? Sənin qardaşını tanıyırdım. O mənə danışmışdı ki, çox sərrast atırsan. Boşa çıxdı. Dayan, dayan. Sən Nəriman olmayasan? Buyur. Əlmərdan, mən çox tələsirəm. Səninlə vacib bir məsələ haqqında danışmaq istəyirəm. Buyur. Mən sənin qardaşın Əmir Aslanla bir yerdə Montajovun zavodunda işləmişik. Bir yerdə həbsdə olmuşuq. O elin yolunda həlak oldu. Elin! Qulaq as, Əlmərdan. Sən çox igid adamsan. Ancaq bir dəstə qaçaqla meşədə gizlənmək sənə yaraşarmı? El mənim nəyimə lazımdır ki, qardaşımın düşmənləri diri gəzirlər. Hə, naçalnikləri öldürmək çətin deyil. Bunun üçün onlarca günahsız adam qurban getməlidir. Sən bunu fikirləşmisən? Kəndliləri, yoxsulları ətrafına toplayıb, sən onları düşmənlərin üstünə qaldırmalısan. Demək asandır, o qədər silahı yerdən tapacağım. Zaqatalıya sürgün edilmiş rus matrosların içərisində dostlarımız var. Onlar silah verəcəklər. Ruslar bizə silah verəcək? Ay, hay. Verərlər. Bunu mən öhdəmə götürürəm. Amma bir şey mənim xoşuma gəlmir, Əlmərdan. Nə? Sənin barəndə yaxşı söhbət getmir. Nədir, sözlə də mi oxşayırsan? Bəzən sənin adamların yola çıxıb, gəlib gedənləri soyurlar. Dostlarımın üstündən şərətanın axırı... Heç yaxşı olmaz, qonaq. Hə, yaxşı. Bax, bu xalça məni Zaqatalıya gətirən faytonçunundur. Əş işləmirsiniz, cəhənnəmə işləyin, görə işləyin, gelib zat açıq əriyə deyəcəm, ha! Acı, ay acı! Acı! Nə var, nə olur? Bu nə səskudur? Axı, belə olmaz, ay acı! Süb tezdən boş-boşuna dayanmışıq. Sən o amballarla danış, yoxsa atları bu saat şeyi aparırıq. Yaxşı. Gəldi. Sənin rəhmətlik atan Qasım kişi mənim dostumudur. Sənin indi olduğun o evi də mənim pullarımla titdirir. Bu əvəzidir ki, fəhlələri mənim üstümə qaldırırsan. Hacı, indi bu sözlərin nə mənası? Allah adama qənim olar. Əgər sən doğrudan da belə rəhmlisənsə, əvvəlcə borclarını qaytar, sonra da hər kiçəyə iki qəpik əlavə elə, sənin malını yükləyək.
Yoksa bu goz yağış altında kalıp çürüyecek. Olsun. Ben kıymeti artırırım. Borçlarınızı da veririm. Yakçı, indi ise durun yükleyin. Durun, tez olun, durun! Arabalar gerek akşama can, yevlatta olsun. Hacı, pis olmaz ki evvel borçlarını veresen. Nece? Mene inanmırsan. Men boyda hacını yalancı icap edirsen. Reddol buradan! Ona kulak asmayın. Onun cipleri diyesen cingil değil. Yakşı, kim işlemez değil? Hacı, biz sana kömek elemeye hazırız. Arabaları yükleyen... Biz kömek elemeye hazırız. Benim kefene artık pulum yoktur. Cehennem olun buradan! Niye narahat olursunuz Cenab Hayri? Ben size yükleme için adam veririm. Minnetsiz, temennasız. Razısınız? İltifatınız artık olsun ağa zabit, bu bizimkilere yakşı ders olar, koy acılarından ölsünler. He, necedir canım? İşler yolundadır, bizden razısan yok. İltifatınız artık olsun ağa zabit, ancak Katar saat 6'da yola düşür. Değilen biraz elden zirenç olsunlar. Sürüş sürüş, iliyerler. Ehsen saldat, bak bele, gözüne dönün, bele ha, bele. Seni, saldat, saldat! Biz burada aç oturmuşuz, siz ağaya köme gelirsiniz. Rus, sen ne gelirsen, biz acından ölürük, sen ağaya köme gelirsen. Ne, ne? İşleme, sal yere! Sal yere, işleme! İşleme, işleme, sal yere! Tavrim yok, bilirsen. Burada fəhlələr tətil edirlər, uşaqlara xəbər ver, tələsməsinlər. Başa düşdün? Düşdüm. Ne yayılmısan? Götür, götür! Ona görə ki, kisənin böyüküdür, axmaq tapmısan? Demədim, qaldır, tez ol! Yaxşı, ver kürəyimə! Hayır! Ver gəlsin! Al! Saldatlar bu saat birbirini öldürecekler, onları açıklanın. Cenab Hacı, matroslar dalaşanda gerek yakına gelmeyesen. Ben bacarmaram, beni xəşilə döndürenler. Darıxma, vuruşarlar, dalaşarlar, sonra yine sakitleşerler, yükün yerde kalmaz. Bəs bu biyabırçılık ne vaxt kurtaracak? Allah bilir ne vaxt. Hele təzəcə başlayıblar. Burada var yoxun elden gedir ağa zabit. Siz isen ben boyda kişini mezhariye koyursunuz. Ben sizden şahit edeceğim. Hay acı, haber olmaz. Nece? Bir sayedir, boşaldın. Ben size gösteririm itişahları. Ölçe yersiz değil. Хлопче, долго ждешь, что же, папа, ты не идешь? Другой матросик у крылечка все просит, пришвартуйся к груди. Жди, милка, сам черт нам не рад, вам мой друг и брат. Feyzolla dayan, kulağa sənə vacib sözüm var. Cümə akşamı məscidə gedersen, tapancaları da götür. Öskürersen, kaçak Əlmərdan sənə yaxınlaşacak, bildin? Yaxşı yadıma düşdü.
Bilirsen Ramanov'un vakti kurtarır. Ona bırak.